Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycanda 3 uşaq anası qəfil dünyasını dəyişib. Big Az xəbər verir ki, onun müğənni Rəqsanə Tovuzlu olduğu məlum olub. Bu barədə xanım müğənninin sənət yoldaşları məlumat yayıblar. Allah rəhmət eləsin. Amin gözəl xanım gözəl sənətkar yerin cənnət olsun. Amin, amin.